Rəna Səfərovanın övladı Məmmədağa Səfərov 44 gün davam edən vətən müharibəsi zamanı şəhid olub. Onun bugün Türkiyənin Balıkesir Universitetində olmağına səbəb isə oğlunun adının məhz bu universitetdə əbədiləşdirilməsidir. O sadəcə Azərbaycanın deyil, eyni zamanda Türkiyənin də, qardaş Türkiyənin də bir sevdalısıydı. Ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunması uğrunda medalları ilə təltif edilən Məmmədağa Səfərov Qarabağda savaş başlayan günə qədər Balıkesir Universitetində təhsil alıb. Vətən müharibəsi başladıqda isə öz istəyi ilə təhsilini donduraraq Qarabağ uğrunda döyüşlərə qatılmaq üçün hərbi xidmətə yollanıb və oktyabrın 21-də Xocavənd uğrunda döyüşlərdə şəhid olub. Bundan sonra şəhid Məmmədağanın xatirəsi həm də onun oxuduğu Balıkesir Universitetində yaşayacaq. Şəhidin adı təhsil aldığı universitetin ən böyük konferans salonlarından birinə verildi. Gururlandım, çox gurur hiss elədim, fəxr elədim. Mən onunla həmişə fəxr eləmişəm, amma bugün çox fəxr elədim, gururlandım. O hamımızın başını ucu elədi, bütün Azərbaycan xalqını. Real TV-yə danışan şəhidin anası Rəna Səfərova oğlunun vətən müharibəsinə yollanmaq üçün Azərbaycana qayıtmasını və onunla olan son söhbətini xatırladı. Savaşa qatılanda mənim xəbərim olmadı. Mən şəhid olmamışdan 5 gün qabaq xəbər bildim. Hamısı qardaşım, yoldaşım, hamısı gizlədirdi məndən. Heç xəbərini alandan sonra mən bilməmişəm harada. Oktyabrın 18-i danışdı. Mama necəsən? Dedim, yaxşıyam, mama qurban özündən müayət. Dedi, mən haradayam, poligondayam. Dedim, yox, bilirəm, müharibədəsən. Dedim, mama çoxlu dua elə mənə. Dedim, yaxşı, mama qurban, onsuz da gecə gündüz namazdayam, dua eləyirəm sənə. Ağlaya-ağlaya babasına verdim. Babasına dedim, mamaya niyə demişsiniz, mən müharibədəyim. Böyle ağırınca oktyabrın 18 oldu danışdım. Ama babasının her gün danışırdı. Günde 2 dəfə, 3 dəfə. Şəhidin adının universitetdə əbədiləşdirilməsi bu təhsil müəssisəsinin rəhbərliyi və təhsil aldığı mühəndislik fakültəsinin təşəbbüsü ilə baş tutub. Bu münasibətlə Balıkesir Universitetində keçirilən rəsmi mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı Azərbaycanın Türkiyədəki səfiri və səfirliyin təhsil müşaviri də iştirak etdi. Mərasimdə həmçinin şəhid Məmmədağa Səfərovla eyni universitetdə oxuyan, onunla dost olan tələbə yoldaşları da iştirak etdi. Axırıncı dəfə görüşümüz Azərbaycana getməmişdən əvvəl olmuşdu. Yola salmışdı, uğurlamışdı, Azərbaycana uğurlamışdı. Sonra oradan əsgərə getdi. Şəhid xəbərini bir dostum paylaşmışdı, yenə bizim buradakı uşaqlardan biri. Oradan gördüm, ilk başta inanamadım. Sonra araşdıraq baxdım, gerçekten de şəhid olmuşdu. Tədbir çərçivəsində universitet rəhbərliyi ilə şəhidin ailə üzvləri arasında görüş də keçirildi.